Hər kəsə salamlar, mənim adım Arzu və kanalıma xoş gəldiniz. Bugünkü videoda fabrikdən aldığım son məhsulları sizlərlə paylaşacağım və əgər siz də fabrik məhsulları mənim qədər çox sevirsinizsə, qısa məsləməyə davam edin. Gəlin ilk öncə əldə etdiyim qida məhsulları barəsində danışaq. Sözün açığı, mən ilk dəfədir ki, qida məhsulları oradan sifariş verirdim. Və əgər kim bilmirsə, fabrikin neçə ayaq adlı olan qida bölümü vardır. Orada siz çayları, şorbaları, yerin supları və yaxud da hazır qida məhsullarını əldə edə bilirsiniz. Şokoladlar da vardır, orada energy barlar da vardır. Mən iki ədəd məhsul aldım yoxlamaq üçün. İlk dəfə idi, çünki dediyim kimi sifariş verirdim. Biri çay idi, əldə etdim bu çayda, digəri isə sup idi. Əldə etdim. Gəlin ilk öncə sup barəsində danışaq. Belə bir paketin karokanın içərisinə gəlirdi. Mən bunun içərisinə əlavə bir paket vardı. İçərisində görə bilərsiniz ki, boşdur artıq, çünki istifadə etmişəm. Mən hansı məhsulu əldə etmişdim? Mən krem supu almışdım. Teklana, çiçeviçnay, sıbambuk və klitçatkayı adlı olan supu əldə etmişdim. Yəni, bu balqabaqlı və mərcili bir sup idi. Sözün düzün deyəsi olsa, mən bu marketlərdə falan da satılan hazır suplara qarşıyam və ümumiyyətlə, hazır qida yenidə məhsullarını əldə etmirəm, çünki onların dadını bəyənmirəm. Və bu supları çox tərifləndiyinə görə bunları alıb yoxlamaq qərarına gəldim. 100% natural olduğu yazılmışdı, amma sözün açığı qoxularına görə mən dəyərləndirirəm suplarını, yəni tərkibini oxumadım. Və ilk açdığım zamanda paketdə hədsiz dərəcədə çox əlviyyat qoxusu gəlirdi və artıq bu məni narahat edirdi. Çünki mən, kim bilmirsə, mənim miqlinim var və istənilən qoxular mənim miqlinimi tetikləyir və yeyə bilmirəm və çox ehtiyatlı məhsullardan da sözünə çox uzaq gəlirəm, çünki mənim ağız dadama uyğun gəlmir. Yenə də sotiki yoxlamaq qərarına gəldim. Pişmə qaydasını sizə izah etmək istəyirəm. Bu qədər paketi 1 litr 200 ml suya əlavə edirsiniz, qaynamış suya əlavə edirsiniz və sonra isə yarım saat müddətində onu qarışdırırsınız və sonra isə onu blenderdan keçirərək krem sup əldə etmiş olursunuz. Sözün açığı, mənim gözümü az gördüyünə görə mən ora kartoşka da əlavə etmişdim ki, biraz qıvamı qatı olsun, çünki mən qatı qıvamı sevirəm. Əgər kartoşka məsələn əlavə etməsəniz, qıvamı biraz daha sulu olacaqdır. Baxın, indi sizin hansı zövqünüzə uyğun olacaqdır. Sözün açığı, mən bu supu bəyənmədim, hətta qətiyyən bəyənmədim deyə bilərəm, çünki çox ədviyyat tamı gəlirdi. Burada mən qətiyyən mərcinin dadını almadım. Qətiyyən, nəinki mərcinin, heç balqabağın da dadını almadım. Halbuki adının üzərində tıqqında çiçeviçnə yazılmışdı. Ona görə də bunu bir daha əldə etməyəcəm. Əgər siz ədviyyatlı dadları, məsələn, sevirsinizsə, o marketlərdə satılan Roltonlara falan alışmışsınızsa, o zaman ola bilsin sizə qurşunsa gəlsin. Amma sözün açığı, bəyənmədim və bir daha təkrarlamayacağım bunu. Belə. Növbəti məhsulumuz isə çay olacaqdır. Çaylarda da həmin məndə nüans vardır. Mən məsələn sadəcə olaraq qara çay içə bilirəm. Mən yaşıl çay belə içə bilmirəm, çünki ağız dadıma uyğun gəlmir. Mən kofe də içə bilmirəm. Hər kofeni içə bilmirəm sözün açığı. Mənim zövqümə uyğun olmalıdır kofe. Ona görə də onları abişin özüm hazırlamağı tərcih edirəm. Evdə də sadəcə olaraq qara çay içirəm. Bunu da çox tərifləmişlər. Çünki bunun içərisində kaştanlı, indi hansı variant almışam onu istədiyim. Lisnoy orexi ekstrakt kaştanlı. Yəni ki bu fındıqlı və kaştan azərbaycançadır. Şabalıd. Şabalıdlı bir çaydır. Hər ikisində mən fındıq da çox sevirəm, şabalıdı da çox sevirəm. Ona görə də düşündüm ki, bunun dadı mənə uyğun ola bilər. Aldım. Bu necə bir dadı vardır? Yəni sözün açığı mən qətiyyən kəklik otulu, qərənfilli falan çayları qətiyyən yeyim belə götürmürəm. Sadəcə olaraq qara çay içirəm. Earl Grey və bergamotlu çay içə bilərəm maksimum. Yəni onun o tərəfə içə bilmirəm və tünd qara çay sevirəm bu qədər. Və yoxlamaq üçün sotiki sifariş verdim. Bunu necə bir? Qoxusu həqiqətən də qaşdan qoxusu, şabalıd və ayıq qoxusu gəlirdi bundan dəmlənərkən. Dadına baxdığımız zaman isə biraz süni dadı gəlirdi. Mən istəyərdim ki, o gözəl fındığın, şabalıdın təmini alım, amma bundan da süni dadı gəlirdi. Ona görə də çox da bəyəndim deyə bilmərəm, amma lap içilməyəcək dərəcədə deyildi. Yəni, sotiki istifadə edib içəcəm və yaxud da bunu belə edinmək olar. Məsələn, sizin əgər mənim kimi iylərə, dadlara qarşı həssasınızsa, qara çayla birlikdə məsələn dəmləyə bilərsiniz ki, dadı, o dozası, qatılığı belə deyək, az olsun. Belə, yəni hər kəsin zövqünə uyğun ola biləcəyini düşünmürəm bunların. Əgər ədviyyatlı qoxuları sevirsinizsə, dadları sevirsinizsə, o zaman baxa bilərsiniz. Başqa isə mənə elə gəlir ki, sizlərə uyğun olmayacaq. Gəlin biraz əhvalımızı qaldıraq və duş gelləri barəsində danışaq. İki ədəd məhsul sizə göstərmək istəyirəm. Biri duş gelimiz olacaqdır, digəri isə duş üçün olan maçalıq olacaqdır. İlk öncə gəlin duş geli barəsində danışaq. Bu Lovely Moments adlanan olan və birlikdə səhv edilməsi təzə seriyasıdır və yaxud da bunlar səhv edilməsi yeni il ərəfələrində gəlirlər və bunun üzərində unicorn şəkli var idi. Unicorn şəklini gördükdən sonra dedim ki, mən bunun heç qoxusuna falan da baxmadan sifariş verəcəm, çünki mənim qızım unicornları çox sevir və onun da belə gözəl, belə deyək, qoxuları olan duş gelləri ilə kimi hesab
onlar da çimməyi dəhşət çox sevir. Ona görə də heç düşünmədən sifariş verdim və qətiyyən də yanılmadım. Sadəcə bir dəfə istifadə edib mənim qızlarım bundan. Bu bubblegumlu olan bir qoxu idi. Yəni bundan həqiqətən də saqqız qoxusu gəlirdi. Çox gözəl qoxusu vardı və rəngi ekstra gözəldir. Belə bir rozova mavi rəngi vardır ki, insanın həqiqətən əhvalını qaldırır. Və dəhşət mənim hətta uşaqlığımı xatırlatır deyə bilərəm. Uşaqlarınız varsa mütləq oxuyun. Hətta elə özünüzü də babalıq edə bilərsiniz. Çox gözəl qoxusu vardı, çox bəyəndim. Münasib də qiyməti var idi. Növbətə danışmaq istədiyim isə bu maçalıq olacaqdır. Bunun içərisində sabunlar vardı. Bunu sözləşib hələ ki istifadə etmək ki, məsələ maçalıq. Daha sonra isə öz rəyini bildirərəm. Belə bir maçalıqdır və maçalıqların içərisində çıxılı-çıxılı şarikləri vardır ki, şariklər də sabundur. Yəni artıq duş gelinə istifadə etməyinizə belə ehtiyac olmayacaqdır. Çünki içərisində sabunlar da vardır. Sabunlar əriyib bitdikdən sonra isə maçalıq yenə də sizinlə birlikdə qalacaqdır. Üstünə duş gelinizi, sabununuzu və yaxud da sabunlanmağı sevirsiniz. Sabununuzla yenidən maçalıqa kimi də, adi maçalıqa kimi də istifadə edə bilərsiniz. Məncə çox gözəl idi, çox pozitiv gəldi mənim gözümə. Ona görə də yoxlamaq məqsədilə sifariş etdim. Qoxusu barəsində nə deyə bilərəm? Bunu səhvənməsə bananlı gəlirdi bunun adı. Aha, banana mus adlandırır. Onun üstündə amma bundan da biraz sintetik belə süni qoxu gəlir. Yəni tam təbii banan qoxusudur deyə bilmərəm, amma yenə də mən elə gəlir bir neçə istifadədən sonra onsuz da bunun qoxusu gedəcəkdir və belə maraqlıdır. Bacalıçka da aldım. Hətta yeni ilədir. Məncə çox gözəl bir hədiyyə olardı. Yaxınlarınıza falan hədiyyə etmək istəyirsiniz, uşaqlarınıza belə onlara gözəl bir hədiyyə seçmə ola bilər. Növbəti olaraq əldə etdiyim məhsul isə bambuklu olan qulaq çöpləri olacaqdır. Bambukdan yəni hazırlanmışdır. 100% təbii materiallar burada istifadə olunmuşdur. Yəni ki, üstü bambukdur, iki çubuğun üzü isə bambukdan hazırlanmışdır. Yəni taxta kimi hiss olunur əldə. Bunları, bu məhsulları Azərbaycanda çoxdan da axtardım. Təəssüf ki, tapa bilmirdim bunları. Nə marketlərdə, nə aptekələrdə yox idi. Klassik o çubuqlar vasitəsilə satılırdılar ki, hansılarının ki, materialı plastmasdan hazırlanırdılar. Və mən onları istifadə etmək istəmirdim sözün açığı. Bir dəfə mən bunlarla AliExpress-də qarşılaşmışdım və orada sifariş vermişdim bura və istəmirdim ki, artıq boş-boş plastik belə deyək, istifadə edək gündəlik həyatımızda. Ona görə istəyirdim ki, artıq bambuka keçim. Lakin AliExpress-dan bizə gələrkən onlar o qədər çoxlu paketə, sallafan paketlərə falan sarılmış vəziyyətdə gəlmişdi ki, mən dedim ki, mən onsuz da bu bambuku almaq məqsədilə, məqsədi bundan ibarətdir ki, plastikdən az istifadə olsun, amma zakaz bizə gələndə 1000 dənə paketə sarılmış vəziyyətdə gəldi. Bu nə dərəcədə düzgün idi, onu özümü sorguladım və ondan sonra sifariş verməməyə qərar verdim. Daha sonra paketə yenə də qarşıma çıxmamışdırlar, ta ki bu fabrikdə onlarla qarşılaşana kimi çox bəyəndim. Elə qutusunun özü də taxta vəziyyətdə gəlirdi deyə, taxta deyəndə daha doğrusu kartonlu vəziyyətdə gəldi. Ekstra bir xoşuma gəldi ki, mənə elə gəlir ki, artıq bu süni materiallardan işimizi bitirib artıq belə təbii materiallara keçməyin vaxtıdır. Və bunu deyərək də əlimdə bir akrilovu sizə organizer göstərirəm, düzdür, ironiyadır, amma bu mən organizer məqsədi ilə yəni bundan istifadə edirəm. Belə bunun içərisinə yığıram və gündəlik həyatımızda belə deyək, vanna otağımızda bundan səliqəli şəkildə istifadə edirəm. Qulaq çöplərindən mən gündəlik həyatda çox-çox istifadə edirəm, makyajımı düzəltmək üçün məsələn. Və yaxud da dodaqlarıma demək olar ki, hər gün mən balzam sürtürəm və sonra balzamın artıqlarını təmizləmək məqsədi ilə yenə bunlarda istifadə edirəm. Elə qulağa məsələn təmizləmək üçün hər şeydən onlara qulağı təmizləmək üçün sizə məsləhət verməzdim, çünki onun abrot qulağın dərinliklərinə doğru itələmiş olursunuz kirləri. Ona görə sözün açığı bu məqsədlə istifadəni tövsiyə etməzdim. Amma gündəlik makyaj məsələn təmizləməsində, papravkasında çox mənə işimə yarayan bir məhsuldur. Ona görə bunlara baxmağı sizə məsləhət görərdim. Keyfiyyətində mənim çox xoşuma gəldi. Növbətə aldığım vasitələr isə qab yuyucu vasitələri olacaqdır ki, bunları artıq mənə elə gəlir ki, sizə dəfələrlə, yüzlərcə dəfə göstərmişəm və indi göstərirəm. Çox sevərək istifadə edirəm. Məhz bu badam yağı olan variantı. Kim bilmirsə, mən təkrar etmək istəyirəm ki, mənim allergiyam vardır. Mən adi qab yuyucu vasitələrindən istifadə edə bilmirəm. Mən paraşoka toxuna bilmirəm. Əllərim qızarır, üstündə səpkilər əmələ gəlir. Qətiyyən istifadə edə bilmirəm. Hətta adi sabunları belə istifadə edə bilmirəm. Mənim çox kaprizli əllərimin dərisi vardır. Çox həssasdırlar. Ona görə bunlar mənim çox faydama çatır. Həmçinin uşaqların qablarının yumulması üçün də çox işə yarayır. Çünki 0 plus hesab olunur və onları mən necə istifadə edirəm? Belə bir mənim organizerim vardır. Qabım vardır. Bunun içərisinə əlavə edirəm qab yuyucu vasitəni. Daha sonra da səliqəli şəkildə mətbəximdə istifadə edirəm. Hətta gələnlər də məndən soruşurlar ki, bu nədir? Bu hansı bu qab yuyucu vasitədir? Mən deyirəm, aha, bu mənim sirrimdir. Heç kəsə də demirəm ki, nədir bunun içərisində. Əslində isə içərisində sadəcə olaraq fabrikin vasitəsini əlavə edirəm. Bu nədir? Mən bunu adi aldığım şampunun qutusudur. Onun üstünə naklikasını çıxartmışam və bu belə bir vəziyyətdə də istifadə edirəm. Siz də səliqəli görüntü istəyirsinizsə mətbəximizdə bundan faydalana bilərsiniz. Çox estetik görünür həqiqətən.
Gəlin növbəti olaraq sprey formatında olan vasitələri müzakirə edək. İlk olaraq bu vasitədən danışmaq istəyirəm. Bu nədir? Bu asfixitil spreydir. Mən adi marketlərdə satılan spreyləri, asfixitilləri istifadə edə bilmirəm. Çünki onları püskürdükdən sonra mənə boğulma hissi yaradır. Çünki metal qablaşdırmalarda gəlirlər. Qətiyyən onları xoşlamıram və illərdir artıq istifadə etmirəm. Mən illərdir məhz bu vasitədən istifadə edirəm. Çox gözəldir. Su bazlı olduğuna görə qətiyyən mənə allergiya törətmir. Yoxsa o digərlərini istifadə edərkən həqiqətən də boğulurdum, üskürmə tuturdu məni. Bunlarda isə elə bir şey yoxdur və qoxuları da çox gözəldirlər. Mənim ən sevdiyim qoxu budur, xüsusilə də qışlarda. Yaqıdnaya melodiya adlanır bu və adından da məlum olduğu kimi gilə meyvə qoxusu vardır. Çox sevirəm bu qoxunu, çox şirimsi qoxusu vardır və mənim də uşaqlarımın da xoşuna gəlir. Əsas odur ki, heç birimizdə üskürək yaratmır. Növbəti danışmaq istədiyim sprey isə bu Monarda oili olan sprey olacaqdır. Demək bu vasitə nədir? Bu vasitə kiflə əleyhinə olan bir vasitədir. Bu vasitədən əgər sizin evinizdə kiflənmə vardırsa, kiflərlə mübarizə olaraq istifadə edə bilməyəcəksiniz. Çünki artıq başlanmış olan kifi təmizləyib bitirə bilməyəcəksiniz. Çünki bizim kombimizin üstündə kiflənmə olmuşdu və bu vasitə ilə onu təmizləməyə çalışmışdım. Amma qətiyyən aparmamışdı, təəssüflər olsun ki. Yəni, yetəri qədər yaxşı təmizləməmişdi, belə demək istəyirəm. Bu vasitə daha çox profilaktika məqsədi ilədir. Mən bunu adi vanna otağımızı təmizlədikdən sonra, yəni günləri, həftəri yığışdırarkən, təmizlərkən bundan istifadə edirəm. Hər yeri bununla pıspıslayıram ki, əmələ gəlməsin, belə deyək, kiflənmə. Yəni, artıq yaranmış olan kiflərə qarşı çox da yaxşı bir vasitə deyildir, amma profilaktika üçün super bir vasitədir. Ona görə də yenə də məsləhət verə bilərəm. Digər danışmaq istədiyim vasitə isə spray anti-nalot adlanır. Bu nədir? Bu əleyhinə olan bir spray olacaqdır. Bundan da həftəlik olaraq təmizləyimdə istifadə edirəm. Hətta hər dəfə duş aldıqdan sonra mən bunu duş kabininin şüşələrini təmizləməsi məqsədilə də istifadə edirəm. Çox yaxşı mübarizə aparır. Yəni bu üç vasitəni məsləhət görə bilərəm. Gündəlik həyatınızda çox işinizə yarayacaq. Növbəti olaraq isə gəlin gözəllik vasitələri barəsində danışaq. İlk öncə bu əlimdə gördüyünüz olan balzamlar barəsində danışmaq istəyirəm. Çox öncə gözəl upakovkaları vardır, qarışdırmaları vardır. Mən çox bəyəndim. Bunlar da səhv etmirəmsə təzə çıxmışdırlar və qiymətləri də çox münasib idi. Səhv etmirəmsə 2 manat civarlarında idi. Qətiyyən Dior-dan olan Lip Glow balzamını almağınıza ehtiyac yoxdur. Çünki həqiqətən dərəcədə yaxşı analoqu vardır 2 manat qiymətinə. Yəni 2 manatlara, 80 manatlara, 40 manat, 40 dəfə daha doğrusu onların aralarında fərq vardır. Ehtiyac yoxdur öz belə deyək maşınızdan kənara qoyub Dior almağa. Çox gözəl vasitələrdir bunlar. İki variantını almışdım mən. Biri Hydra Color adlı olan lip balmdır. Digəri isə Intense Anti-Age adlanan olan variantıdır. Anti-Age, yəni yaşlanmaya əleyhinə olan bir variantıdır. Bu variantdan mən sözün açığı klasik variantdan daha çox bəyəndim və bunun qoxusu üçün vəbşi ürəyim getdi. Rəngi də çox gözəldir, çox miladır. Biz bundan ailəvi şəkildə istifadə edirik. Xüsusilə də qış aylarında dodaqlar çox qurur. Qızlarımda da istifadə edirəm, ondan özümdə də yoldaşımda hətta istifadə edir. Anti-Age variantının da qoxusunu çox bəyəndim. Bunun da zərif bir rəngi vardır. Amma qətiyyən dodaqlara rəng vermir, narahat olmayın buna görə. Çünki kişilər çox zaman rəng verilməsindən bəyənmirlər. Ona görə narahat olmayın, hər kəs istifadə edə bilər. Çox zərif qoxusu vardır, bunu da çox bəyənirəm. Lakin bunun içərisində səhv etmirəmsə mikro hissəciklər vardır. Ona görə mənə elə gəlir ki, bunun adı anti-age gedir. Hər iki variantı da çox bəyəndim. Çox sevərəkdən, ürəkdən tövsiyə edə bilərəm sizə. Növbəti aldığım vasitə isə bu Miss Curl maskara adlı olan bir duş alacaqda belə bir qablaşdırma da gəlir və bunu səhv etmirəmsə daha öncə də yoxlamışdım. Mən dəqiq yadımda deyil, çünki hər dəfə fərqli-fərqli duşlar götürürəm burada. Sanki bunun izotizantı olan bir bucaq altında olan bir fırçası vardır. Çox nazikdir. Bir azlaş sensational fırçasına oxşur, amma ondan daha kiçikdir. Hal-hazırda da kipriklərimdə bundan istifadə etmişəm. Deyə bilərəm sizə ki, bu gündəliyə uyğun yaxşı bir duşdur. Amma çox drama yaratmaq istəyirsinizsə, gecə makyajı etmək istəyirsinizsə, o zaman çox da uyğun olmayacaqdır. Gələrkən bunun teksturasının barəsində danışmaq istəyirəm ki, ilk gələrkən elə açdığım gündən etibarən çox kremovi teksturası vardır. Çünki bəzən elə olur ki, aldığımız məhsullar çoxdan qalmış olurlar, məsələn, depolarda və qurumuş vəziyyəti gəlsələr. Bunda isə elə bir problem olmadı, ən azından məndə kremovi gözəl teksturası var idi. Bəyəndim deyə bilərəm, yəni gündəlik həyatınızda yaxşı tuş axtarırsınız və silikon kesişikə istəyirsinizsə, o zaman baxa bilərsiniz. Bir cür nüansı sizə qeyd etmək istəyirəm ki, bunun fırçası biraz daha sərt idi. Əgər daha yumşaq sevirsinizsə, o zaman bu xoşunuza gəlməyəcəkdir. Bu biraz daha sonra nəyə əldə etmişəm? Bu, paltaların artıq yuyulması üçün nəzərdə tutulmuş bir vasitə olacaqdır. Bu, delikat parçalar üçün, materiallar üçün nəzərdə tutulmuş bir variantdır. Artıq qış gəlmişdir və bir çoxlarımız artıq sviterlara, qalın geyimlərə keçmişik və onların da bir çoxlarının tərkibində, məsələn, yun vardır, kaşmir vardır və bəzən viskozadan istifadə olunur, bəzən ipəklər hətta dabavilət olunur onların materiallarına. Ona görə də məhsulları belə deyək, inlənməsin deyə. Çünki sviterlər yuduqdan sonra bilirsiniz ki, inlənmə xüsusiyyətlərinə malikdirlər.
enlenmesinler diye, materialları pozulmasın diye bu delikatma olan variantı almıştım. Artık ikinci qatlaşdırmadır ki istifadə edirəm. Çok razı qalmışam ve kokusundan da çok hoşuma gəlirdi. Eğer sizin de mesela kokusunu yaxşı axtardığınız ve en esası da maya formasında olan yaxşı vasitə axtarsınızsa, o zaman buna bakabilirsiniz. Ben artık çok uzun zamandır ki o klasik toz formasında olan paraşoklardan istifadə etmirəm. Yuyucu vasitelerden istifadə etmirəm, çünkü onlar da mənə alergiya yaradırdı. Öskürürdüm, askırırdım və boğulma verirdi mənə onların da qoxusu. Bunlara keçdikdən sonra hədsiz dərəcədə rahatlayıb mənim həqiqətən də alergiya. Sizə də tövsiyə edərdim. Növbəti olaraq iki təmizləyici vasitə barəsində yenə də birlikdə danışmaq istəyirəm. İlk öncə gəlin bu konsentrivanlı şampun barəsində danışaq. Bu xalçaların və belə deyək, örtüklərin təmizləməsi üçün nəzərdə tutulmuş bir vasitədir. Bizim divanımızda ləkələnmələr vardır. Bilirsiniz ki, uşaqlı evdə mənim iki qızım vardır və onlar da hər daim əllərində nə vardırsa, məsələn, öz əllərini ləkələndir, divana məsələn sürtmüşlər. Çünki çıxıb oturmağa çalışırlar, əllərindən dəstək alırlar və əllərində məsələn yağ ləkəsi vardırsa və yaxud da nəsə ləkə vardırsa, onları ötürürlər divanın örtüyündən. Onların təmizləməsi məqsədilə bundan istifadə etdim. Nə deyə bilərəm? Bizdə bunlar biraz köhnəlmiş ləkələrdir deyə bilərəm. Çünki nə qədər təmizləməyə çalışmışdımsa da getmirdi və biz daimi periodik olaraq kimyəvi təmizlətməyə veririk divanımızı, daha doğrusu evimizə çağırırıq və təmizləyirlər. O dərəcədə yaxşı təmizləmədir. Sözün açığını deyəsə olsaq, yəni bəlkə də bizdə köhnəlmişdirlər deyə ona görə getmədi, bilmirəm. Bəlkə də təzə ləkələrdə işə yarayacaqdır, amma dərin köhnə ləkələriniz vardırsa çox da yaxşı işə yaramadı. Amma onu da demək istəyirəm ki, mən sadəcə bir dəfə istifadə etmişəm. Ola bilsin ki, çünki üstündə yazılmışdı ki, əgər köhnə ləkələr vardırsa bir neçə dəfə təkrarlamaq lazımdır. Bir neçə dəfə təkrarladıqdan sonra dəqiq sizə məlumat verəcəyəm. Növbəti danışmaq istədiyim vasitə isə bu ləkələr əleyhinə bitnovavadisil olan bir vasitədir. Bu da ləkələmələrin, amma artıq geyimlərdə, paltarlarda olan ləkələrə qarşı bir vasitədir. Burada da bir köynəyimiz var idi ki, onun üzərində olan ləkə var idi və həmin ləkə getmirdi. Nə ilə yumağımıza baxmayaraq, bütün marketdəki olan vasitələri yoxlamışdım, amma getmirdi. Amma onu da deyim sizə ki, həmin danışdığım köynək rəngli köynək idi. Ona görə də o ağardıcı məhsullardan qətiyyə istifadə etmək olar, çünki parçanı, materialı yandıra bilər. Bunu aldım, istifadə etdim. Tamamilə götürmədi, amma rəngini açdı. Ola bilsin ki, bizdəki ləkə belə qatıydı deyə getmirdi. Onu dediyim ki, nə ilə yoxlamışdım, amma işə yaramırdı. Amma belə adi gündəlik ləkələrdə, məsələn, uşaqlar şokolad dağılıb üstlərinə və s. və ilax, onların mübarisə də yaxşı bir vasitədir. O məqsədlərdə siz məsləhət görə bilərsiniz. Və son olaraq danışmaq istədiyim vasitə isə bu diş məcunu olacaqdır. Bu 200% üstündə də yazıldığı üzrə konsentra olunmuş bir diş məcunudur. Biz artıq illərdir ki, bu məhsuldan istifadə edirik. Bitdikcə də təkrar alıram. Mən özüm stomatologam kimi bilmirdirsə və diş məcunlarına qarşı da çox həssasam, sözün açığı. Bu uşaqlara uyğun olan bir diş məcunu deyildir. Qətiyyən uşaqlarınıza məsləhət görməzdim istifadə etməyi. Artıq hardasa sizə deyim ki, 15-16 yaşından yuxarı uşaqlara məsləhət görərdim ki, bunları istifadə etsinlər. Və bu diş məcunu çox qaroşiçka olması kifayət edir. Əsas odur ki, mənim dadı xoşuma gəlir. Çünki milyonlarca, özünüz də bilirsiniz, stomatologa milyardlarca markanı yoxlamışam deyə bilərəm. Və mənə xoşuma gələn dadı çox azdır və bunun dadı xoşuma gəlir. O nüansı sizə qeyd etmək istəyirəm ki, bunun arxasında qara cizgi vardır. Kim bilmirsə, diş məcunlarının arxasında bir cizgilər olur. Məsələn, yaşıl rəngdə cizgi vardır. O deməkdir ki, tamamilə bitkisəldir tərkibi. Mavi vardır ki, qismən bitkisəldir. Qırmızı vardır ki, artıq kimyəvi maddələrin sayı orada daha konsentrasiyası daha çoxdur. Qara isə o deməkdir ki, bütünlüklə kimyəvi maddələrdən ibarətdir bu. Yəni, əgər orqanik məhsulları sevirsiniz, o zaman sizin xoşunuza gəlməyəcəkdir bu vasitə, çünki kimyəvi vasitədir. Gündəlik mən dişlərimin hətta bəyazlığı üçün də mən bundan kifayətlənirəm. Çünki mənim dişlərim onsuz da yetər qədər bəyazdır. Çox sevdiyim, çox-çox sevdiyim bir vasitədir. İllərdir bunu istifadə edirəm və istifadə etməyə də davam edəcəm. Yaxşı diş məcunu axtarsınızsa, yenə də buna baxa bilərsiniz. Və bu qədər. Ümid edirəm ki, sizə maraqlı və faydalı oldu. Bəyəndisiniz, like etməyi unutmayın. Kanalıma abunə olsanız da mən çox-çox-çox-çox-çox rahat olaram. Həmişə gözəllikdə qalın. Sağ olun.